Şirşir ayın mərkəzi bazarında güclü yangını adı səsə baş verib. Yangın demək olar ki, meyvə tərəvəz hissəsində birinci başlayıb və sonra pal-paltar olan hissəyə keçib. Hal-hazırda yaralanan, xəsarət alan yoxdur. Lakin yangının miqyası həddən artıq genişdir. Qeyd edim ki, İmişli rayon yangında mühafizə xidməti yangını söndürmək üçün çalışır. Əraziyə texnika və canlı qüvvə cəlb edilib.